Müştərilərimiz, xoş gördük sizləri. Bina Safxozda gözəl bir dənə 4 otaqlı evimiz çıxıb satışa. Evimiz yerləşir Ələkört marketin tam yaxınlığında 4 otaqlı ev dəyərli müştərilərimiz. Geniş evdə gördüyünüz kimi bunun həyəti girişdir. Asfalt yolla buranın arası cəmi 20 metrədir. Yəni evdən qapıdan çıxdın 20 metrə məsafəsi var. Evimizin hər bir tərəfinə giriş çıxışıdır. Kommunalların hamısı mövcuddur. Podvalın da altına giriş var. İnşallah keçək evimizin içərisinə. Kürsülü evdir gördüyünüz kimi dəyərli müştərilərimiz. Girən də belə koridor sistemlidir. Girən də geniş qonaq otağıdır. Maşallah olsun, qonaq otağı çox böyükdür. Burada yerləşir bir yataq otağımız dəyərli müştərilərimiz. Şəxsi özünə tikili evdir, yəni makler evidir, biləsiniz. Burada yerləşir bizim ikinci yataq otağımızdır, lampalar yanmır. Bu bizim uşaq yataq otağıdır dəyərli müştərilərimiz. Sanitar sanuzel qovşağıdır, böyükdür. Burada yerləşir sanitar sanuzel qovşağımızdır, ev yaz tərəfinə aksesuarlar qoyulur. Keçək inşallah mətbəxdə. Bu da bizim geniş mətbəximiz. Dəyərli müştərilərimiz, evimiz 66 min manatdan satışa çıxıb, təcilidir. Allah xeyrini versin.